Bugün Azərbaycan ərazisində terror təxribat əməlləri törədən erməni silahlı birləşmələrin üzvlərinin növbəti məhkəmə iclası keçirilib. Bakı Ağır Cinayətlər və Bakı Apellyasiya Məhkəməsində ümumilikdə 26 erməninin cinayət işi üzrə prosesi baş tutub. Məhkəmədə təqsirləndirilən şəxslər ifadə verib. Daha ətraflı əməkdaşımız Faiq Kərimoğlu danışacaq. Bakı Ağır Cinayətlər Məhkəməsində ermənilərdən ibarət silahlı birləşmənin 13 üzvü mühakim olundu. Hakim Azad Məcidovun sədirliyi ilə keçirilən prosesdə məhkəmə istintaqının başlanıldığı elan edildi. Daha sonra prokuror ittiham aktı elan etdi. İrəli sürülən ittihamlara görə təqsirləndirilənlər qanunsuz şəkildə odlu silah və döyüş sursatı əldə edərək qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Xocavəndin Hadrut qəsəbəsində 2020-ci ilin dekabrın 13-nə qədər terror təxribat əməlləri törədiblər. Günün birinci yarısında keçirilən məhkəmə prosesində mühakim olunanlar onlara irəli sürülən ittihamlar da özlərini təqsirli bilmədilər. Məhkəmə prosesi günün ikinci yarısında da davam etdirildi. Silahlı dəstənin üzvləri ayrı-ayrılıqda ifadə verdilər. Bu zaman təqsirləndirilənlərin ziddiyyətli ifadələri diqqət çəkdi. Məhkəmədə ifadə verən Arman Dilanyan ötən il noyabrın 27-sində Ermənistan sərhədlərini qorumaq üçün hərbi xidmətə çağrıldığını dedi. Prokurorun suallarını cavablandıran Dilanyan müharibə zamanı Cəbrail istiqamətində vuruşduğunu etiraf etdi. Daha sonra məhkəməyə sərbəst şəkildə ifadə verən Setraq Soğomanyan da 2-ci Qarabağ müharibəsində iştirak etdiyini bildirdi. Əvvəlcə Laçına, oradan da Hadruta aparıldığını dedi. Döyüşlərdə iştirak etmişəm. Ancaq müharibədə silahdan istifadə etməmişəm. Cəbrayıl istiqamətində şiddətli döyüşlər zamanı geri çəkildik və mən evə qaçdım. Hərbi polis barəmdə axtarış elan etdi. Yenidən hərbi komissarlığa çağırdılar və qarşıma şərt qoydular. Təkrar orduya qatılmasam, cinayət işi açacaqlar. Ona görə də noyabrın 27-sində komissarlığa getdim. Orada bizə silah və geyim verdilər, Ermənistan sərhədini qorumağa gedirsiz, dedilər. Üç tərəfli bəyanatdan da xəbərim vardı. Müharibənin bitdiyini də bilirdim. Sadəcə olaraq qaravul xidməti çəkəcəyimizi demişdilər. Digər təqsirləndirilən şəxslər də məhkəməyə oxşar ifadə verdilər. Erməni silahlı dəstəsinin digər 13 üzvü isə Bakı Apellyasiya Məhkəməsində hakim qarşısına çıxarıldı. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə ittiham aktı elan edildi. Günün ikinci yarısında isə təqsirləndirilən şəxslər ifadə verdilər. Qeyd edək ki, hər iki məhkəmə işi üzrə növbəti iclas iyulun 5-nə təyin edildi. Təqsirləndirilən şəxslərin törətdikləri əməllər məhkəmə istintaqında təsdiqini taparsa, onlar 20 ilə qədər, yaxud ömürlük azadlıqdan məhrum ediləcəklər.